İtaliyanın La Sapienza Universitetində Festival Karriera Internazionale təşkilatı və bu təhsil ocağı tərəfindən beynəlxalq karriera imkanlarını müzakirə olunduğu tədbir keçirilib. Tədbirin moderatoru Festival Karriera Internazionale təşkilatının icraçı direktoru Daniela Conte gənclərin gələcək karyeralarını düzgün istiqamətləndirilməli baxımından bu cür tədbirlərin önəmini vurğulayıb. La Sapienza Universiteti rektorunun nümayəndəsi Professor Andrea Carceni təmsil etdiyi təhsil ocağının fəaliyyətindən və beynəlxalq əlaqələrindən danışıb. Diqqətə çatdırıb ki, universitet Azərbaycanın bir sıra ali təhsil ocaqları ilə fəal əməkdaşlıq edir. Bu əməkdaşlıq çərçivəsində La Sapienza Universitetində Azərbaycan şünaslıq kursunun təşkili bu ölkə ilə daha yaxından tanış olmaq istəyən tələbələr üçün yaxşı imkan yaradır. Tədbirdə çıxış edən İtaliyanın Xarici İşlər Nazirinin müavini Benedetta Della Vedova ölkəsinin beynəlxalq arenadakı mövqeyindən, xarici ölkələrlə əlaqələrindən bəhs edib. Azərbaycanın İtaliyadakı səfirliyinin əməkdaşı Samir Allahverdiyev çıxış edərək tədbirin təşkilatçılarına minnətdarlığını bildirib. Qeyd edib ki, Azərbaycan ilə İtaliya arasında bütün sahələrdə, o cümlədən təhsil sektorunda yüksək səviyyəli əlaqələr mövcuddur. Hər iki ölkənin təhsil ocaqları arasındakı əlaqələrin genişlənməsindən bəhs edən diplomat vurğulayıb ki, La Sapienza Universiteti ilə Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin əməkdaşlığı çərçivəsində bu təhsil ocağında Azərbaycan multikulturalizmi fənni tədris olunur. Milan Expo 2015 Ümumdünya sərgisi çərçivəsində Azərbaycan-İtaliya universitetlər arası forumunun keçirildiyini xatırlayan Samir Allahverdiyev bildirib ki, bu kimi tədbirlərin təşkili ölkələrimizin təhsil sahəsində əlaqələrinin yüksək səviyyədə olduğunu göstərir. Sonda müvafiq mövzu ilə bağlı tədbir iştirakçılarını maraqlandıran suallar cavablandırılıb və geniş müzakirələr aparılıb. Sevda Cəfərova, Maksud Dadaşov, Nail Babayev, Azərtac, Roma.